İmza toplama mərhələsində nə qədər şəxs iştirak edibdir? Ümumiyyətlə, vəziyyət nə yerdədir? Bizdə indi olan məlumatın əsasən, hardasa 25 min adamın imza ata biləcəyi imza vərəqəsi paylanılıb. Amma onun hansı hissəsi artıq onu bilmir. Çünki proses paralel gedir. Məsələn, internetdən özləri yükləyib imza attırırlar. Onun statistikasını tuta bilmirik, nə qədər adamdır, realın üzvü deyirlər onlar, yükləyirlər, doldururlar, gətirirlər. Onda biz bilirik ki, məsələn, nə qədər olan imza var. Ona görə indi statistikasını tutmaq çətindir. Amma belə, yəni bizim özümüzün payladığımız üzvlər vasitəsi ilə hardasa 25 minə yaxın insanı əhatə edəcək və davam edir. Alternativ olaraq həm də internet üzərindən imza toplamaq kampaniyası getirir, yoxsa? Yox, bizdə internet üzərindən yalnız bu imza kampaniyası ilə bağlı sayt var. O sayta daxil olub, oradan bu imza vərəqələrini yükləyib çap edə bilərsiniz. Bax ki, siz rayonda yaşayırsınız və bura gəlib imza vərəqəsini əldə eləmək imkanınız yoxdur. Siz onu imza, həmin sayta daxil olub, yükləyib imzalayırsınız və bizə hər hansı bir vasitə ilə, postuna, yaxud da ki, orada yaşayan üzvlər vasitəsilə göndəririz. Aha, aydındır. Bir də görüm yazım. Bir də ümumiyyətlə, xaricdən də əldə elədiyimiz məlumata görə xaricdən də dəstək edirlər. Yəni, orada yaşayan Azərbaycanlı imza toplayırlar. Orada vəziyyət necə gedir ümumiyyət? Orada da əsasən tələbə qrupları, məsələn, Türkiyədə olan tələbələr, onlar özləri həmin imza vərəqələrini yükləyib doldururlar orada yaşayan həm yerli tələbələrlə, sonra məsələn, Avropada olan bizim üzvlər və yaxud da ki, üzv olmayan, sadəcə bu prosesi dəstək verən adamlar imza vərəqələrini yükləyib, imzalatdırırlar və post vasitəsilə bizə göndərirlər. Bir də bir şey maraqlı oldu. Yəni, ümumi olaraq, belə deyək, siyasilər, yəni siyasi aktivistlər dəstək verir, yoxsa sadə vətəndaşlar tərəfindən də, yəni əhalinin digər qismi tərəfindən, yəni siyasətə qarışmayan qismi tərəfindən də? Hər iki tərəf dəstək verir. Yəni, istər müxalif cəmiyyədə olan insanlar, siyasi partiyalar, məsələn, AXCP-dir, ondan sonra Ümid Partiyasıdır, NİDA Gənclər Hərəkatıdır. Onlar gəlib bu kampaniyada imza ataraq öz dəstəklərini bildirirlər. Eləcə də bizim tanımadığımız, bizim üzv olmayan, lakin bu prosesə müəyyən töhfə verən insanlar, adi adamlar, onlar da gəlir, özdə imzalayırlar, yaxud da ki, imza vərəqəsi götürüb, özləri yığırlar. Yəni, öz təşəbbüsləri. Yəni, belə hər iki İşte